bugünkü görüşü bırakır ve görüş başladı. Top meydanın merkezinden oynan Qonaq Sabah futbolcuları daxil etdilər. Elvin Məmmədov, Elvin, Əli Qurbani, Araz, Əli, Araz sürətlə qaçdıqdan arxasında təhlükə ola bilər bu. Araz yoxsa Amin, Amin vaxtında çatdı. Daha sürətliydi Amin Seydiyev. Və burada isə qayda pozuntusu var Amin Seydiyevə qarşı. Mikel hücumu davam etdirəcək. Ondan ötürüm Aleksey İsayevə. İsayev qarşısı bağlıdır. İsayev zərbə mövqə axtarır, alınmır. İndi zərbə indirdi və gol! Aleksey İsayev və zərbəli hesab açır. Bir daha baxırıq. Joelens Mikelsen ötürüm. Elvin Məmmədov idi İsayevin qarşısında. Bir hərəkət və sol ayaqla uzaq küncəndirilən dəqiq bir zərbə və İsayev hesabı açır. Mövsümdə 5-ci golunu vurur Aleksey İsayev. Madəy, Neftçi, Qarabağ, Qəbələ və Keşidə komandaların qapısına yol tapmışdı. İndi isə Sumqayıtla. Və Silva, Rodriguez, İsayev, İsayev. Təhlükə var, qapıya zərbə indirilir və 2-ci gol vurulur. Bu dəfə Juan Camara. 2-0 ardıcıl qollar gəlir sabahdan. Bir daha baxırıq epizodun təkrarına. İsayevdən məsullar ötürmə. İsayevdən bir qol, bir məsullar ötürmə. Juan Camara dəqiq zərbəli hesabı 2-0-a çatdırır. Görək bu gün zərbəsi Sumqayıt nə edə biləcək? Rəhimdən ötürmə gəlir qapı qarşısına. Başlı zərbə olmalı. Perişiç uzaqlaşdırır topu. Xaçayev, Xaçayev zərbə indirir, top qapının üstündən keçdi. Nağıyev, Elvin Məmmədov, qaydanı pozmadan topu ondan aldı Elvin Camalov. Mikels qapıya zərbə indirir və gol! Mükəmməl bir gol Joelens Mikelsdən. Olduqca baxımlı bir gol, uzaqdan indirilən. Nağıyev oradan Elvin Məmmədova və Camalov topu aldı. Mikel Sevkir verin hardan hara zərbə indirdi. Juan Camara çatmadı. İrəli göndərilən top. Əli Qurbani, Əli Qurbani zərbə indirdi. Son anda zərbəsini ayaq qoyan tapıldı. Camara qapıya zərbə indirir Popovic. Daha bir zərbə yenə Popovic. Əvəz etməni indi mi ya bir qədər, bir qədər sonra. 29 nömrəli oyunçu Ceyhun Nuriyev isə meydana çıxacağı anı gözləyir. Haybullayevdən gedir. Hesabı 3-0 etdi. Hələli isə Sabah hücumda. Sabah qapıya zərbə indirilir. Direktdən qayıtdı top. O dərhal yerinə yetirildi. İsayev. Bir daha. Az əvvəlki episodun təkrarına baxırıq. Hansı ki Rancı, o da hücum şansı var və təkbətək epizodu var burada. Kaşu qapıcı təkbətəyə gedir, qapıya zərbə indirir və yenə top qapıdan keçmir. Artıq Sumqayıt futbolçuları məğlubiyyətlə barışmış kimi görünürlər. Epizodun təkrarını bir daha izləyirik. Kaşukun epizodu və budur top qapı dirəyini. Fit verildi. Rəhim Sadıxov birbaşa qapıya zərbə. Top qapıdan aralı keçir. Və elə bu cərmə zərbəsi ilə də Kamal Umudlu görüşün başa çatdığını bildirərək səsləndirirəm tamaşaçılar.